Şəhərimizin premium binalarından olan Nargilə Residence-də 2 otaqdan 3 otağa düzəlmə mənzil satılır. Mənzilin giriş hol hissəsi, giriş qapısı sol istiqamətində qardırob hissəsi, sağ istiqamətində güzgülü açarlıq quraşdırılıb. İlk öncə sizə mətbəx studiya tipli yığılmış qonaq otağını təqdim edeyim. Mənzildə gördüyünüz bütün əşyalar mənzilin qiymətinə daxildir. Mətbəx mebeli yığılıb tavana kimi bütün elektronik cihazlarla təmin olunub. TV-sindən bütün hər bir şeylə kimi mövcuddur. Birinci yataq otağı uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Yataq otağı mebeli ilə təmin olunub, qarderobuna kimi quraşdırılıbdır. Mənzilin sanitar qovşağı ilə sanuzeli bir aradadır. Qardırob otağı daxilində paltar yuyan yeri və paltar yanı mövcuddur. Böyüklər üçün nəzərdə tutulmuş yataq otağı eyvana çıxışı mövcuddur. Yataq otağı mebeli ilə tam təmin olunub, hər biri bahalıdır. Mənzilin yerləşmə yeri Nargilə Residence-də Həzəsnavda yerləşir. Ümumi sahəsi 86 kvadratdır, qiyməti 265 mindir. Ətraflı məlumat şərh bölməsində qeyd olunacaq. Təşəkkürlər.